Hello dear students, our lesson for today is the letter M. Bugünkü dersimiz M harfidir. Let's begin. The letter M, M harfi, çap yazma forması, el yazma forması ve verdiği ses aşağıdan qeyd edilir. M harfi cəmi bir dənə ses verir, o da M səsini verir. What sound do they begin with? Hansı səslə başlayır? Baxırıq, milk, milk. M səsi monkey. M səsini eşitdik. Moon. Yenə M səsini eşidirik. Mouse. Yenə M səsi gəldi əvvəldə. Və növbəti ən axırıncı sözümüz map. Map isə xəritə deməkdir. Keçirik. Listen and choose the words with the sound M. Oxu və qulaq as M səsli sözləri seçin. Birinci şəkildə. Yəni, burada aydın deyir ki, nə mənada verib, amma hər üç mənasını yazmışam. Əgər bu şəkildə dağı nəzərdə tuturubsa, mountain. Mountain sözündə m səsi var, birinci gəlir. Yox, əgər ümumən bir şəkil kimi nəzərdə tutulubsa, picture-də m səsi yoxdur. Sonra lake kimi nəzərdə tutulubsa, göl kimi nəzərdə tutulubsa, lake-də m səsi yoxdur. Keçirin növbəti sözümüzə, növbəti sözümüzə. Lemon, lemon. Başqa dərslərdə mən qeyd etmişdim, tələffüzüm və oxunuşum. Lemon-da M səsi aydın eşidilir. Bird, bird-də M səsi yoxdur. Mirror, mirror-də var, birinci səsdir. School, yoxdur, məktəb sözündə. M səsi yoxdur. Sonra ice cream, ice cream. Axırda M səsini eşidirik. Ice cream də var. Frog, qurbağa. Yoxdur burada M səsi. Və nə ən axırıncı, nəhayət, mask. Mask sözündə birinci səsimiz M səsidir. Aydın olduğu ki, burada sözləri mən yazmışam sizlər üçün. Bunu mütləq lüğət dəftərinizə köçürtməlisiniz. Oxunuşun və yazılışın öyrənməlisiniz. Və eyni zamanda yazılışın hər sözdən iki sətir yazmağımız mütləq vacibdir. Keçirik növbəti hərfimizə. Növbəti hərfimiz N hərfidir. N hərfi görək hansı səsi verir. N hərfi çap yazma forması, el yazma forması və nəhayət verdiyi səs. N hərfi cəmi bir dənə səs verir. O da N səsini verir. What sound do they begin with? Hansı səslə başlayır? Nine. N-dan notebook. Nədən başladı? Nose, burun. 90. 90, 90. Burada da N səsini eşitdik əvvəldə. Sonra. Listen and choose the words with the sound N. N səsi sözləri seçəyin. Telefon və yaxud phone var burada axıda. N səsi eşidirik. Bus yoxdur burada. Avtobus sözündə N yoxdur. Sonra baxırıq. Mountain. Mountain sözündə M səsi axırda var. Umbrella. Umbrella. Umbrella-də N səsi yoxdur. One. Birdə M səsi var. Orange. Orange-də var. Eşidirik. Five. Five-də N yoxdur. Melon. Melon-də olduğu ən axırda. Və sonunda banana var. Burada N səsi eşidirik. Demək, hansı sözlərdə N səsini eşitdik? Fun, mountain, orange, one, melon, banana. Look at the picture, describe the object in the picture. Şəklə bax və şəkildəkiləri təsvir et. Example, it's an orange. Bu, portağaldır. It's small. Bu, kiçikdir. It's my umbrella. Mənim çətirimdir. It has many colors. Onun çoxlu rəngləri var. Tutalım ki, biz indi götürək ayrı bir şey. Deyirəm ki, it's an orange. Bu, portağaldır. It's color orange. Onun rəngi narıncıdır. Its color is orange. Onun rəngi portağaldır. Sonra, it's my orange. Bu, mənim portağalımdır. Veyahut, I've got an orange. Mənim portağalım var. I've got a melon. Mənim yemişim var.
It's a bus. Bu avtobüstür. It's a red bus. Bu kırmızı avtobüstür. Sonra the bus is big. Avtobus büyüktür. Vesaire. Bu kimi tipli cümleler biz kurabilirik. Baxırıq. Read and remember. Oxu ve yadda saxla. Başlayaq. Let's begin. Am. An. The moon. A hen. Ice. A lemon. A lion. A name. Nine. Nice. A man. Mice. A melon. A notebook. An animal. A balloon. A banana. Helen. When. Helen ise ben. Bunlar xüsusi isim olduğuna görə böyüklə yazıldı. Çünki bunlar insan adlarıdır. Sonra baxırıq. Exercise 7. Write the letters M and N. M və N hərflərini yazın. Yəni, hər dərsi mən bir qayda olaraq qeyd edirəm ki, M hərfindən və N hərfindən hər əsindən ən azından iki sətir yazılmalıdır. Write the words in the exercise 6 in your notebook. 6-cı çalışmadakı sözləri dəftərinizə götürdün. Belə uşaqlar, gələn dərsimizdə görüşənə dək. See you later. Goodbye.